Bir dakika değil, Kurban arasında Bey. bir şey istedim. Kurban Bey. Selam Erasun Bey, bu ne firdasınız? Vakit ben yüzü istedim. Herkesi, buyurun, buyurun. Herkesi salamlıyor ağabey, Vakit Bey, Valide Hanım'ı. Orada ayrı kimdi, ben de bir dakika görebilirim ekranda. Bugün Azerbaycan'da. Mesafi Hanım'la Ruslan Ferzaliyev. Ruslan Bey, Mesafi Hanım'ı salamlıyorum. Bugün Mesafi Hanım'la Rusya'ya yazışmamız olur. Ben çok vaxt almayacağım. İcazenizle bir kanaatimi deyim. Buyurun. Ama bunun için bir balaca bu işin tarihçesine ekskurs eləməliyəm. Biz ilk gündən daşımıza bir vəzifə qoymuşduq. Zərər çəkmişlər də, siz də, mən də, hamılıqla biz bir yerdə də. Biz bu işin hüquqi yolla həllini işləyirik. Yalnız hüquqi yolla həllini. Çünki tərsər işi Azərbaycan xalqının taleyidir, Azərbaycan dövlətinin müqəddəratıdır. Və hər bir xalqın, hər bir dövlətin taleyində, onun mövcudluğunda hüquq həll edici faktordur. Qanunların işləməsi həll edici rol oynayır. Məhz bu niyyətlə, bu məqsədlə biz o yolu gedirdik və bəzən tez-tez məni ittiham edirdilər, bax, açıq ittiham edirdilər ki, sən niyə hər dəfə İlham Əliyevi müdafiə edirsən, sən bilirsən ki, bu cinayətin təşkilatçısıdır. Xeyr, mən İlham Əliyevi heç zaman müdafiə eləməmişəm. Sadəcə o məntiqi bir daha deyirəm ki, Azərbaycanda hüquqda, qanunda, dövlətdə, onun sərvəti də hər şeyi bir adamın əlindədir. Və biz həmin o bir adamla gözləyirdik ki, istəyirdik ki, tələb edirdik ki, o ölkədə qanunun aliliyini təmin eləsin və bu məsələdə özəlliklə təmin eləsin. Çünki dövlətin əsasları sadəcədir. Dövlətə qarşı xəyanət, dövlətə qarşı ağır cinayət törədilibdir. Azərbaycan ordusu darmadağın edilib, Azərbaycan xalqı ləkələnib, Azərbaycan dövləti sarsıldılıb. İlham Əliyevdən bunu istəyirdik. Amma artıq mən heç kimi heç istəmirəm. Açılım deyirəm. Mənim gördüyüm mənzərə budur. Tərtər işi siyasiləşdirildi hakimiyyət tərəfindən. İndi biz, mənim təklifimdir bu, biz artıq bu məsələnin siyasi istiqamətdə inkişafından məşğul olmalıyıq. Büyük məsələ bitti. Bunu cinayətkar dəstə götürdü öz nəzarətinə. Dedi ki, nəyə deyirsiniz, yol verirəm. Ancaq hüquqi yolla bunun həllinə yol verməyəcəm. Ona görə ki, bu hamısı bir-birinə qarşı ifadə verəcək. Hamısı cinayətin iştirakçılarıdır. Siz nə deyirsiniz? Deyirsiniz, gedək həbsxanaya girək. Olsun. Tamam. Mən əminəm ki, artıq biz gündə 50 dəfə hüquq, 50 min dəfə qanun, 500 min dəfə məhkəmə desək də, bu iş hüquqi yolla həll olunmayacaq. Və məsə bu iş həll olunmayacaq. Bu iş o zaman həll olacaqdır ki, onun həllinə Azərbaycan xalqı qərar versin. Azərbaycan xalqı qərar verəndə isə başqalarının iştirakçı ehtiyacı olmayacaq, çünki onlar həmin müttəhəmlərin içində olacaqlar. Dövsal hansı qaydada cəzalandıracaq, hansı qaydada hökum çıxaracaqdır. Onu zaman göstərəcək. Zaman da amansızcasına bu qatilləri, bu düşmənləri və onları himayə edənlər əleyhinə işləyir. Bəlkə hələ başa düşmürlər nə baş verir bu dünyada. Elə sizin bu gündə müzakirə etmək istədiyiniz, dünən müzakirə etdiyimiz, mən də qısa da olsa qatıldığım yaxın şərqdə baş verənlər, Qafqazda bugün baş verənlər, var hamısı zamanın hökmüdür və o zamanın hökmü tərtər qatillərinin və onları himayə edən siyasi hakimiyyət nümayəndələrinin əleyhinə işləyir. Və biz çox tezliklə bunun canlı şahidi olacaq və iştirakçıları, mən təkcə şahidi olmaq istəmirəm, mən önündə getmək istəyirəm o şeyin. Çünki şəxsən mən 6 ilimi, ömrümün 6 ilini həsb elədim ki, Azərbaycan hüquq müstəvisinə qayıtsak. Cinayətkarlar isə dedilər ki, nə hüquq, nə danışırsan sən? Qanunda, hüquqda, məhkəmədə, prokurorluqda, hamısı mənim əlimdə cinayət alətidir. Sənə qarşı cinayət alətidir. Sən məndən qanun istəyirsən, mən o aləti sənə verirəm, halqa verirəm. Tərtər işi siyasiləşdir. Artıq biz bunu qəbul etməliyik. Və bizim vicdanımız təmizdir, bunu biz eləməliyik. Bunu siyasi hakimiyyət elədi, başda İlham Əliyev olmaqla. O bizləri qoyuram qırağa, onlar heç kimdir.
oyuncaklardılar. İlham Aliyev'in oyuncaklarıdır. O baş prokuror da öyle. O Kasım Mehmetov yerine hiç kim değil. Kasım Mehmetov ömrü boyu çirkin işler gördü. Ömrü boyu. Kasım Mehmetov Niza Tekaren'in demiş ama Sinefi'den demiş. Nizacılara sahte işçilik, vatandaş cemiyeti nümayendelerine sahte işler yapıştırıp ittihamlar. Ben düşünürdüm, büyük delirdim ki Kasım Mehmetoğlu'nda bir insan gibi öz reputasyonunu temizlemeye ihtiyacı var. Fırsat şu işte. Ama görünür böyle eline bir tarihi şans düşmüştü. Her bir insanın bir temiz ad koymak bir siyasi da vardı bu hayatta. Görür ki Kasım Mehmetoğlu ya o salahiyetin sahibi değil. Yani hiç özü özünün de sahibi değil. Buna ben tecrübelenmem. Beni de var. Onların hiçbirisi Aliyev özüne sahibi değil. Kim diyecek? Özüne sahip çıksın. Bunların hamısı kölelerdi konkret olarak. Ve herhalde ne siyasi hakimiyetli Kurban Bey? Biz artık bu meselenin hukuki tarafıyla yanaşı bunun siyasi tarafına da dikkat getirmeliyiz. Çünkü bizim irademizden, bizim isteğimizden asılı olmayarak bu iş siyasileştirildi. Siyasi hakimiyet dedi ki ben buna yol vermeyeceğim. Siyasi hakimiyetin kararları ise siyasi karardır. Siyasi karar verilmiş, faresinde siyasi verilmiş, karar verilmiş iş ise siyasi, siyasi iştir. Ve salam bitti. Benim demek istediğim buydu, çok vaktinizi almayacağım. Ben teklif ediyorum, biz bu istikamette de artık başlayak cemiyetle işlemeye. Şahsen ben bunu eleyeceğim. Bugünden itibaren ben kararımı verdim. Çünkü bakıram o verilen ittihamlara. Biz her şeyi koyuyoruz bir kravata Kurban Bey. Ya benim Tokyo Şambıralık gibi bir sınırlı gelene bunlar sorgulama. Hiç sorgulamadılar ya böyle. Tesevvür edilirseniz. Bu hükümetse zaten demirem. Biz bunlara elimizle hemen o cinayetkar gece hakkında, o Arap hakkında material verdik. 2 ay kesildi bunun üstünde. Evvel Zeynallı'nı Eynullah Fethullahev'in bir sahte zanosundan 2 saatin içinde tuttular. 2 ayın ərzində bunlar. Mən hətta istiqamət verdim ki, onun barəsində şikayət var. Abşeron məhkəməsində. Və nə oldu? Heç ona gözün üstündə qaşım var deyən yoxdur. Heç bir kəlmə də demədilər. Bir kəlmə. Deməli istəmirlər də. Niyə biz özümüzü yoruluq? Əlimizdə nə var tökək ortaya? Mesela siyasi istikametin inşafını temin ediyor. Kardeş, çünkü bize bu şartlar merhabadan demiş anda bu beladır. Çünkü bize bu şartlar teklif olundu. Bize seçim hakkı verilmedi. Dediler ki bu siyasi işte. Bacarırsız kesin siyasi müstevi. Kesin de. Kim bacarar o da galip. Teşekkür ederim ben bunu demek istiyorum. Sağ olun minnettarım Rastum'a sağ olun var olun. Mən Azafedim Ailesi adından Rastum'a teşekkür ederim. Tamamen doğrudur. Mən bunu birinci günden demişim. Sadece olarak ümumi rəyə qərara göre xüsusilə zərərçəkmişlərin tələb ve xahişlərini eləcə də Rastum Bey'in ümitlərinə uyğun olarak bu 2 ildə işi belə apardıq. Ama dostlar, birinci günden mən demişim. Bugün de deyirəm bu cinayətkarların əksəriyyətinin bayırda kalmasının azadda kalmasının ve mahkemede adıyla da bu məhsəkərlərin təşkilinin tək bir səbəbi var. Bu cinayətkarların arxasında Mehriban Əliyeva, İlham Əliyev, siyasi hakimin özü durur. Niyə? Çünki bunların əliyle İlham Əliyev kifayət qədər cinayət törədib. Bu adamlar bu cinayətində olmazsa başqa cinayətdə ortaqdırlar. Məsələ bundadır. İt için ayağın baslanmaz prinsipindən də dövlət idarə edirlər. Vagi ben size demek istediniz. Ruslan Bey de danışmalıdır. Mesela özü de aparım ben sıxarşı edirəm. Vaxt elə bölünce hamı danışsın.